Necə qərara gəldiniz ki, parlament seçkilərinə qatılasınız? 2003-cü ildən bəri mütəmadi olaraq rayona gedəndə orada baş verən prosesləri izləyirdim, insanların problemlərini dinləyirdim və elə oldu ki, 2008-ci ildən etibarən ölkənin təhsil sistemində işləməyə başladım. Mən müəllim olaraq, müəyyən müəssisələrin rəhbəri olaraq və bu zaman mənə kifayət qədər müraciətlər daxil olurdu ki, insanların problemlərinin həlli istiqamətində. Və məhz bu problemlərin həlli zamanı biz xahişlər ünvanlayırdıq və bu dəfə 2019-cu ildə ölkə prezidenti parlamentə növbədən kənar seçkiləri elan edəndə düşündüm ki, bu prosesdə iştirak etmək lazımdır. Birinci ona görə ki, Azərbaycanın təhsil sistemində islahatlar başlamalıdır. İslahatlar təkcə Milli Məclisdə, icra hakimiyyəti orqanlarında olmamalıdır. Bugün Azərbaycanın təhsil sisteminin əhatə etməsi üçün qanunvericilik aktlarında ciddi boşluqlar və qüsurlar var. Yəni qanunvericilik aktlarının biri digərinə ziddiyyət təşkil edir, tam əhatə etmir, əl çatımlığının təmin olunması istiqamətində problemlər var. İkincisi, bizim Neftçalanın inkişafı üçün, yəni Neftçala özünün infrastrukturundan, imkanlarından istifadə etmir. Ona görə ki, onun Milli Məclisdəki səsi oradakı nə problemləri səsləndirir, eyni zamanda Neftçalanın inkişafı üçün lazım addımlar atmır. Üçüncü səbəb isə məhz öz doğulduğum, belə deyək ki, rayondan kifayət qədər müraciətlərin olmasıdır. Həm sosial şəbəkələr üzərində, həm mobil telefon, hətta şəxsi görüşlərdə onların Milli Məclisdəki səsi olmağımı istədilər, eyni zamanda onların problemlərinin həllində yardımcı olmağımı istədilər və belə qərara gəldim ki, mən də bu prosesdə iştirak edeyim, amma iştirak təkcə iştirakçılıqla məhdudlaşmır. Bizim belə deyək ki, hədəfimiz inşallah 9 fevralda keçiriləcək seçkilərdə qalib gəlməkdir. Bunun üçün böyük bir komanda heyəti yaratmışıq. Bütün proses tam qanunvericilik aktlarına uyğun olaraq həyata keçirir və inanıram ki, bu dəfə namizədliyimizin qeydə alınması üçün və seçkilərin ədalətli, şəffaf keçirməsi üçün heç bir mani olmayacaqdır. Demək, namizədliyinizi verdiyiniz bölgədə təhsillə bağlı diqqətinizi çəkən hansı problemlər var? Çox vacib bir məqamı toxundunuz. Təşəkkür edirəm. Mən 9 fevrala 9 addım belə deyək ki, şüarı ilə gələcəm və bunun əsasını təhsil məsələsi təşkil edir. Təəssüflər olsun ki, Neftçalada 42 min seçici var və 21 məntəqə üzrə hər bir kəndin özünün ayrı-ayrılıqda problemləri var. Problemlərin, məsələn, Abasallı kəndində məktəb problemi var, məktəb qəzalı vəziyyətdədir. Bizim jurnalistlərin vasitəsilə adiyyəti dövlət orqanına çatdırdığımız Sıldı qəsəbə bir sarı orta məktəbin binası qəzalı vəziyyətdə idi. Məktəblər arasındakı məsafə kifayət qədər çox olduğuna görə, məsələn, Dördər kəndində yaşayanlar Aslanlı və ya Taxıllı məktəbinə gedirlər. O zaman nəqliyyat problemi var şagirdlər üçün. Eyni zamanda bəzi məktəblərin isinmə sistemi ilə bağlı problemlər var. Məktəbə gedən daxili yollarda belə deyək ki, vəziyyət yaxşı deyil, şagirdlərin həm təhlükəsizliyi, həm rahat getməsi üçün. Digər tərəfdən, yenə deyirəm, ən vacib bir neçə məqam var, amma mənim əsas hədəfim və platformamda əsasını təşkil edəcək təhsillə bağlı Neftçalada məsələ, Neftçalada ali təhsil müəssisəsinin, Neftçalada orta ixtisas təhsil müəssisəsinin, yəni kollecin və Neftçalada peşə təhsil müəssisəsinin açılmasıdır. Bu həm Neftçalanın inkişafına gətirib çıxardacaqdır. Bu eyni zamanda regionda işsizliyin və məşğulluğun aradan qaldırılması istiqamətində ciddi addım olacaqdır. Eyni zamanda mən belə deyək ki, etiraf edək bu günləri Neftçalada olan insanların müəyyən hissəsi paytaxt Bakıda və yaxud da ki, ölkəmizdən kənardadırlar. Məhz infrastruktur sahəsində, təhsil sahəsində həyata keçirəcəyimiz addımlar Neftçalıların Neftçalaya qayıdışına gətirib çıxaracaq. Yəni, biz bunu bir böyük qayıdış da adlandıra bilərik. Yenə də deyirəm, təhsil sistemində təəssüf ki, Neftçalada bir çox müəllimlər var ki, sayları 50-dən çoxdur. Onların diplomları dövlət ümumiləri deyil. Müəllimlərin işə qəbulu prosesində şəffaflığın həyata keçirməsi, eyni zamanda direktor vəzifəsinə qəbul zamanı Neftçalıların daha çox belə deyək ki, dəstəklənməsi, onlara geniş imkanların açılması, xüsusilə rayon mərkəzindən kənarda yerləşən məktəblərlə əlaqə məsələsi, qəbul və buraxılış imtahanlarının nəticələrinin yüksəldilməsi üçün öz hətta mərkəzlərimizlə cəlb etmək şərti ilə orada belə deyək ki, keyfiyyətin artımı sahəsində bizim geniş islahat proqramımız var. Seçkilərdə başqa siyasi təşkilatlardan dəstək gözləyirsiniz? Qeyd edeyim ki, 61 saylı Neftçala seçki dairəsindən bildiyim qədərilə bugünə qədər 5 nəfər namizədliyin irəli sürməklə bağlı sənədlərini götürübdür. Hələ də hakim Yeni Azərbaycan Partiyasından
nümayəndəsi ilə bağlı məlumat yoxdur, amma digər siyasi partiyalar qoşulublar. Xüsusilə mən daha çox ictimai fəal şəxslərin dəstəyinə ehtiyac duyuram və məhz həmin şəxslərlə danışıqlar aparıram ki, onların mənə dəstəyinə ehtiyacı var. Daha çox sosial şəxslər var, jurnalistlər var, bu və ya digər dövlət və ya da özəl sektorda çalışan şəxslər var ki, onların nüfuzu siyasi partiyalarda daha çoxdur. Və mən burada hər hansısa bir koalisiya təbii ki, yaratma fikrim yoxdur. Bir mənalı şəkildə xalqın tərəfindən seçkiyə qatılmışam. Burada yalnız dediyim kimi, Neftçalada nüfuzlu şairlər, rəssamlar, ictimai xadimlər, bu və ya digər aqsaqqallarla, tanımış şəxslərlə bərabər bu seçkiyə qoşulacaqam, qatılacaqam. Amma hər hansısa bir şəxsin və yaxud da siyasi partiyanın burada bir dəstəyini düşünmürəm və bu sahədə heç marağım da yoxdur. Dediyim kimi, mənə əsas aqsaqqalların, ağbirçəklərin, bu sahədə nüfuzlu olan şəxslərin, cəmiyyət arasında tanınmış şəxslərin, biznes qurumları olan şəxslərin daha çox ehtiyacına, belə gücünə, dəstəyinə ehtiyacım var və iş birliyimiz məhz bu istiqamətdə olacaq. Hər hansı bir siyasi partiyayla nə danışıqla, nə də görüş aparmaq düşünmürəm. Məlumdur ki, seçkilərdə, seçki prosesində ən çox saxtakarlıq təhsil müəssisələrində baş verir. Əfruzlar, güllə tənqis edirlər, seçkini tamamilə saxtakarlaşdırırlar. Saxta edirlər. Və sizin əfruzlara qarşı hansı onlara qarşı hansı tədbirləriniz, hansı tədbirləri düşünmüsünüz? Seçki, səs vermə bir əxlaqdır, bir namusdur. Bir ərazi bütövlüyündən də vacib bir məsələdir. Təəssüflər olsun ki, bir çoxları bu və ya digər maraqlara vicdanlarını, şərəflərini satırlar. Və məhz bir çox hallarda müəllimlərin təhsil işçilərinin bu prosesə qoşulması ölkə insanında, ölkə ictimaiyyətində təhsil olan inamı azaldır. Mən özüm 2003-cü ildən bugünə qədər 16 ildən artırdım ki, təhsilin bütün pillələrində həm təhsil almışam, həm çalışmışam. Bir çox məktəblərdə də zaman-zaman artıq bir həftədə görüşlərimiz keçirir. Hər kəsdən tək istəyim budur ki, gəlin müəllim adını, müəllim əxlaqını alçaltmayaq, azaltmayaq. Təbii ki, əfruzlar və bunun kimi şəxslər zaman-zaman seçkiyə qatqıları ola bilər. Amma onların faydalarından çox, ziyanları daha çoxdur. Hal-hazırda bizim seçicimiz 1435-dir. Hal-hazırda yaxşı fəal işləyirlər, indiyə qədər 100-ə qədər gəliblər, səs verirlər. Seçicimiz var. Çox sağ olun, xanım. Deyilməz. Başlı xanım, sizdən bir söz soruşa bilərəm mən. Ora niyə təxminən 10-15 dənə bülteni birdən atdınız? Kimsi deyək 15 dənə atdınız? Ha? Olar mı xanım? Bir dənə məndən söz soruşaq. Cavab verə bilərsiniz xanım. Bura gəl, nə istəyirsən, ay bala? Nə istəyirsən onunla? Bura gəl. Mən söz soruşuram, siz əlinizi çəkin mümkünsə. Bura gəl, görüm, bura gəl. Kim atdı 10-15 dənə gəl? Mən çəkmişəm də, 10-15 dənə atdı. Yox, 15 dənə keç içəri. Əlinizi çəkin, yo, əlinizi çəkin. Yox, içəri keç, yox, heç nə demirəm, içəri keç. Əlinizi çəkin, mən çəkmirəm əlimi, sən yalandan şər atırsan. Sən yala elə bax deyirəm də, çəkmirəm əlimi. Mənim əlimdə çox faktım var, əlimi çəkmirəm. Sən nə faktın var ki? Sən bura nə iş verənlik gəlmirsən sən bura? İş verənlik deyil, əlimi çəkmirəm. Yox, nə eləməyə gəlmirsən? Əlinizi çəkmirəm. Gəl, Elşadı çağır bura. Elşadı çağır bura. A, mən jurnalistəm, əlinizi çəkmirəm. Ay, Elşadı, nə jurnalistəm, elə jurnalistəm, kim saldı ki? Elinizi çəkin deyirəm, əlinizi çəkmirəm. Məndən hücum eləyəcək, sən. Bəs əfruzlar millətinizi, seçicimizi bədbaxt vəziyyətə qoyurlar. Özümün platformamda açıqlamışım və açıqlayacaqam da, saxlasınlar da. Mən deyirəm, ayda ən azı 4 dəfə Neftçalada olacağım. Neftçalanın hər bir problemi mənim problemim olacaq. Amma yalancı deputat vədə olaraq yox. Əgər mən verdiyim vədələr eləməsəm, bunu sosial şəbəkələrdə, saytlarda yaysınlar, skrin eləsinlər, hər yanda paylaşsınlar. Yenə də deyirəm, təəssüflər olsun ki, seçki vaxtı verilən vədələrin heç bir deputatlar tərəfindən yerinə yetirilməyib. Təhsil haqqında qanunda hansı zəruri dəyişikliklərini düşünürsünüz ki, bu qanunlar dəyişilməlidir və yaxud da əlavə nəsə əlavələr olunmalıdır? Baxın, dünya hər saat, hər saniyə yenilənir. Təəssüf ki, bugün Azərbaycan təhsili dünya təhsilindən çox geri qalır. Məsələn, bizim universitetlərimiz dünya reytingində yoxdur. Müəllimlərimizin nəticələri olduqca aşağıdır. Şagirdlərimizin nəticəsi PISA və digər beynəlxalq qiymətləndirmələrdə çox aşağıdır. Bunlar hamısı ciddi nöqsanlardır. Bu ona görədir ki, qanunvericilik aktlarında hesabatlılıq və nəticə yönümlülük yoxdur. Bayaq qeyd etdiyim kimi, təhsil haqqında qanunun, ümumi təhsil haqqında qanuna, peşə təhsil haqqında qanuna və digər qanunvericilik aktlarına müqayisədə negativləri var və bir-birindən uyğunlaşmır. Problemlər kifayət qədər çoxdur. Ona görə də
Hesab edirəm ki, ən vacib məqamlardan biri qanunvericilik aktlarının möhkəmləndirilməsi olmalıdır. Və mən Milli Məclisdə, baxın, indiyənə qədər biz 28 ildən çoxdur müstəqilik, hələ ali təhsil haqqında qanunla əzizi qəbul etməmişik. Məktəbə qədər təhsil haqqında qanunumuz var, ümumi təhsil haqqında qanunla ziddiyyət təşkil edir. Peşə təhsil haqqında qanunumuz, digər qanunvericilik aktlarında boşluqlarımız var. Əsasən, qanunvericilik aktlarında təhsil müəssisəsinin idarə olunması, onun muxtariyyəti məsələsi, idarə etmə müddəti, idarə etmə prinsipləri, hesabatlılığın nəticə yönümlülüyü kimi məsələlər öz əksini tapmayıb. Yəni, təhsil qanunu nə qədər yaxşı, nə qədər mükəmməl olarsa, təhsil sistemi də onu göstərəcək. Təsəvvür edin, bu günlər qanunverici deyil ki, mən sizə minimum bilikləri belə deyək ki, öyrətməliyəm. Bəs əgər sən minimum bilikləri verəcəksənsə, niyə Dövlət İmtahan Mərkəzi maksimum bilikləri yoxlayır?